Azərbaycanlı iş adamı Mübariz Məsumovun azadlığa çıxması ilə bağlı sensasion fakt üzə çıxıb. Oxu 24 koma Türkiyədən olan mənbələrdən daxil olan özəl məlumata görə, Mübariz Məsumovun azadlığa buraxılmasında Qafqaz Müsəlmanlar İdarəsinin sədri Hacıallah Şükür Paşazadənin böyük rolu olub. Belə ki, bütün Qafqazın Şeyxi Paşazadə iş adamı Mübariz Məsumovun azadlığa buraxılması üçün Türkiyə Prezidenti Erdoğana məktub yazıbmış. Etibarlı mənbənin verdiyi məlumata görə Şeyxin Erdoğana yazdığı məktubda onun azadlığa buraxılmasını xahiş etməsi əks olunub. Türkiyədə olan etibarlı mənbənin verdiyi məlumatda qeyd olunur ki, məktubdan sonra Mübariz Məsumov azadlığa buraxılıb. Mənbənin bildirdiyinə görə Məsumovun azadlığa buraxılmasında Şeyxin Erdoğanın yanında xüsusi nüfuza və hörmətə sahib olmasının mühüm rolu olub. Qeyd edək ki, sözgedən məktubu Bakı və Azərbaycan Arxiyepiskopu Aleksandr, Azərbaycandakı Dağ Yəhudləri İcmasının rəhbəri Melih Yevdayev, Roma Katolik Kilisəsinin Azərbaycandakı yepiskopu Vladimir Fiketə də imzalayıb.